Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycanda bugün və sabah Qurban Bayramı qeyd olunur. Kanal 13 xəbər verir ki, 2021-ci il üçün Novruz, Ramazan və Qurban Bayramları günlərinin müəyyən edilməsi haqqında Azərbaycan Nazirlər Kabinetinin qərarına əsasən bu il Qurban Bayramı iyulun 20-si və 21-i qeyd edilir. Qurban Bayramı ilə əlaqədar 4 gün, 18, 19, 20 və 21 iyul ardıcıl olaraq qeyri-iş günü ilan edilib. İyulun 20-sində məscidlərdə bayram namazı qılınıb. Həmçinin bayram namazı sabahda qılınacaq. Bildirək ki, kənddən şəhərə layihəsi çərçivəsində Bakı, Abşeron və Sumqayıt ərazisində Qurban Bayramı ilə əlaqədar olaraq qurbanlıq qoyunların onlayn satış yarmarkası təşkil olunur. Yarmarka Nazirlər Kabineti yanında operativ qərargahın mövcud karantin rejimi ilə əlaqədar tətbiq etdiyi qaydalara uyğun şəkildə keçirilir. Qurbanlıqların onlayn şəkildə sifarişinin həyata keçirilməsi üçün qurbanlıq.kənddən.az satış portalı 16 iyul tarixindən etibarən vətəndaşların istifadəsinə verilib. Şəriət qaydalarına görə qurban kəsilən heyvan sağlam və kəsimə yararlı olmalıdır. Xəstə, arıq və qüsurlu heyvanlar qurbanlığa münasib sayılmır. Qurban, qoyun, keçi, öküz, inək və dəvə də ola bilər. Qurban Bayramı münasibəti ilə Şuşa şəhərində Azərbaycan ordusunun hərbi qulluqçularının iştirakı ilə təntənəli tədbir keçirilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, əvvəlcə xalqımızın ümumili lideri Heydər Əliyevin 1-ci Qarabağ və Vətən müharibəsində şəhid olanların əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Azərbaycan Respublikasının dövlət himni ifa olunub. Bayram tədbirində çıxış edən komandir heyəti hərbi qulluqçulara bayram münasibəti ilə Ali Baş Komandanın və Müdafiə Nazirinin təbriklərini çatdırıb. Onların sosial məişət şəraitinin daha da yaxşılaşdırılması istiqamətində görülən tədbirlərin dövlətimizin diqqət və qayğısı sayəsində daim davam etdiyini vurğulayıb. Hərbi qulluqçuların iştirakı ilə keçirilən tədbirdə qurbanlar kəsilib. Onlar üçün bayram süfrəsi təşkil olunub. Qurban bayramı Kəlbəcər rayonunda da qeyd olunub. Qurban kəsimi tikintisi yekunlaşan Kəlbəcər yarım stansiyasının qarşısında həyata keçirilib. Şəmkir rayon polis şöbəsinə rayon ərazisindəki mənzillərin birindən naməlum şəxs və ya şəxslərin uğurluq etməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar polis əməkdaşları dərhal hadisə yerinə gələrək müəyyən araşdırmalar həyata keçirib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində məlum olub ki, rayon sakinləri Aytəkin Nağıyev və Həsrət Rüstəmov iyun ayının 14-dən 15-inə keçən gecə qonşuluqdakı şəhid ailəsinə məxsus fərdi yaşayış evinə qeyri-qanuni yolla daxil olaraq oradan ümumi dəyəri 25 min manat olan qızıl ziynət əşyalarını oğurlayıblar. Şübhəli şəxslər maddi sübutlarla birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri nəticəsində şəhər ərazisində psixotrop maddə olan Fati və Şuşa adlanan metamfetaminin və heroinin qanunsuz dövriyyəsi satışı ilə məşğul olan 3 nəfər şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Araşdırmalarla onların şəhər sakinləri Nurlan Qədirli, Pərviz Qəmbərov və Gülnar Ağayev olduqları müəyyən edilib. Saxlanılan zaman həmin şəxslərin üzərinə keçirilən baxış zamanı onlardan narkotik maddə, metamfetamin və heroin aşkar edilərək götürülüb. Faktlarla bağlı Şirvan şəhər polis şöbəsində cinayət işləri açılıb və araşdırmalar davam etdirilir. Ermənistanın Müdafiə Naziri səlahiyyətlərini icra edən Vaqarşak Arutyunyan istefa verib. Kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, bu barədə Respublikanın Müdafiə Nazirliyinin mətbuat xidmətindən bildirilib. Məlumatda qeyd olunur ki, nazirlikdə Arutyunyanla vida görüşü də keçirilib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Nərmanov rayonunda yerləşən 16 mərtəbəli yaşayış binasında yanğın olması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyevanın verdiyi xəbərə görə həmin binada Life Center ticarət mərkəzi yerləşir. Məlumat qəbul ediləndən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin müvafiq xilasetmə qüvvələri yanğın baş verdiyi ünvana cəlb olunub. İlkin məlumata əsasən binanın şaxtasında elektrik kabelləri yanır. Hazırda yanğın
söndürmə işləri davam etdirilir. Əlavə məlumat veriləcək. Qeyd edək ki, yanğın söndürmə işlərinə cəlb olunan yanğından mühafizə bölmələri yaşayış binasının həyətinə girişdə və həyətində vətəndaşlar tərəfindən avtomobillərin nizamsız park edilməsi səbəbindən çətinliklə üzləşiblər. Bakı Nəqliyyat Agentliyindən verilən xəbərə görə hazırda Fətəli xan Xoyski və Əhməd Rəcəbli küçəsinin kəsişməsindən Əhməd Rəcəbli küçəsinə giriş məhdudlaşdırılıb. Məhdudlaşdırılma Rəcəbli küçəsindəki binada baş verən yanğının səbəbindən tətbiq edilib. Bağdatda yerləşən bazarda terrorçu kamikadzenin özünü partlatması nəticəsində ölən və yaralananların sayı 80 nəfəri ötüb. Bu barədə İraqın təhlükəsizlik orqanlarının mətbuat xidməti məlumat yayıb. Belə ki, hadisə nəticəsində 30 nəfər ölüb, 50 nəfər xəsarət alıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə iyulun 21-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin günəşli keçəcəyi gözlənilir. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 24-27, gündüz 35-40 dərəcə olacaq. Bakıda gecə 25-27, gündüz 37-39 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi normadan aşağı 753 mm civəsində olacaq. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə əsasən cənub küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28, cənub çimərliklərində isə 28-29 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən havanın yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 23-28, gündüz 35-40 Bəzi yerlərdə 42-44 dərəcə isti, dağlarda gecə 15-20, gündüz 30-35 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.